Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Həyata gözəl baxışlarla, gözəl düşüncələrlə baxsan həyatın gözəlliyini görə biləcəksən. Axşam Az xəbər verir ki, bu sözləri xalq artisti Məlikə Əsədova sosial şəbəkədə yazıb. Aktrisa ünvanına tənqid yazanlara səslənib. Əgər beynində pis düşüncələrlə yaşayırsansa, inanın buna beynində daşıdığın hisslər kimi hər şeyi qaranlıq görəcəksən. Hər bir varlıqda, təbiətdə qüsur axtaracaqsan. Bu da insanın özünə zərərdir. Allahım gözəl qəlbli insanların şans, ruzi, həyat yolunu parlaq etsin. Sağlamlıq başınızın tacı olsun.